Doktorlar, çıçlara başlayırıq. Çıçlar təkliflərə uyğun olaraq növbəliyə əsasında reallaşdırılacaq. İlk çıxış eləmək istəyən İlham bəy, İlham Hüseyin. Salam, dəyərli qurultay iştirakçıları, əziz cəbhəçilər. Çox vaxtınızı almayacağım, bir neçə kəlmə seçki haqqında və bir neçə kəlmə proqramımız haqqında danışacaq. Əslində, cəmiyyətdə uzun müddətdir ki, belə bir fikir formalaşmağa çalışırlar ki, biz seçkiləri baykot edirik, biz baykotçuyuq. Əslində, biz heç vaxt seçkiləri baykot etməmişik. Biz seçki saxtakarlığını baykot etmişik. Biz seçki qutusuna təcavüz olunmağı baykot etmişik. Biz topa bülütenləri, karuselləri baykot etmişik. Və bizim bütün mitinglərimizin, bizim bütün aksiyalarımızın plakatlarına baxsaz, biz əslində həmişə seçki tələb eləmişik. Ümumiyyətlə, bu ölkədə bizdən daha çox kim seçki istəyə bilər ki? Deməyə sözümüz var, argumentimiz var, haqlıyıq, dilimiz uzundur, alnımız açıqdır. Amma bir ölkədə seçki qutusuna öncədən bülüten yerləşdirmək, Tofiq Yaqublunun balışının altına pul yerləşdirmək qədər asandırsa, demək o seçki deyil. Və biz bu cür seçkilə iştirak etməyin əleyhinəyik. Yoxsa biz hər gün seçki tələb edirik, hər gün seçki istəyirik və o seçkinin təşnəsi, o yarışa girmək istəyirik, o rəqiblərlə yarışmaq istəyirik. Amma sən mənim 10 nəfər cəhbəsimi məhbəsə sal və denən ki, gəl yarışaq. Sən partiya sədrinin internetini kəs, denən ki, gəl yarışaq. Sən partiya sədrinə pasport vermə, denən ki, gəl yarışaq. Belə yarış olmur. Proqrama gəlincə, dostlar, əslində bu proqram həm də bizim məsuliyyət sənətimizdir. Yəni, Azərbaycan xalqı sabah bizim yaxamızdan yapışıb deyə bilsin ki, mənə vəd etdiyini ver. Ax, sən bunu belə yazmışdın. Bundan sonra gələn nə edəcək sualının bir cavabı da budur. Amma əslində, bu proqram olmasa da Azərbaycan cəmiyyətinə biz uzun illər mesaj veririk. Yazılarımızla, danışmağımızla o mesajı veririk ki, biz bundan sonra gələndə nə edəcəyik. Bugün burada oturan adamların əksəriyyəti saçını bu mübarizə yolunda ağardıb. Alnı bu mübarizə yolunda qırışıbdı. Və bu adamlar əslində uzun illərdir cəmiyyətə mənəvi proqram təqdim ediblər. Ləyaqətlə yaşamağın, prinsipiallığın, dönməzliyin, təslim olmamağın proqramını təqdim ediblər. Yəni, bu proqram olmasaydı da Azərbaycan cəmiyyəti görür ki, bizim ağzımızı neft pulları yox, ədalət sulandırır. Biz milyardlarla dollardan yox, milyonlarla insanın xoşbəxtliyindən zövq ala bilirik. Bizim tamahımız dövlət büdcəsinə yox, azadlığa düşür. Biz bahalı villalarda yaşamaqdan yox, ləyaqətli həyat yaşamaqdan zövq alırıq. Ona görə bizim bugünə qədər olan bütün fəaliyyətimiz əslində həm də bizim proqramımızdır. Mən buradan bir Azərbaycan hakimiyyətinə bir müraciət eləmək istəyirəm ki, bu zalimliği, bu zülmü dayandırın. Baxın, incə biz Kamil Vəli haqqında danışdıq. O, dünən öz müəllim yoldaşları ilə süfrə arxasında deyib görürdü. Amma bugün torpağa tapşırılacaq. Yəni, ömür bu qədər qısadır, ölüm bu qədər yaxındır. Bu axırı ölümlü olan həyatı ləyaqətlə, şərəflə yaşayın və insanların ömür payını, azadlıq payını uğurlamayın. Və Azərbaycan xalqına da buradan bir çağırışım var ki, səni sevən və sənin seçdiyin bir komandanı hökumətə gətir. Hökumətə gətir ki, o maniyələri, o səddi aşıb hədəfə birlikdə gedə bilək. Hökumətə gətir ki, biz o qaranlıqları yarıb bu ölkəyə ağ güllər gətirə bilək. Açığı, təbii ki, biz son nəfəsimizə qədər bu şərlə mübarizəni aparacaq. Amma biz ömrümüzü təkcə şərlə mübarizə meydanında başa vurmaq istəmirik. Həm də xalqa xidmət fürsətimizin olmağını istəyirik.
Biz təkcə arzularımız uğrunda savaşmaq istəmirik, həm də o arzuları gerçəkləşmək fürsətinin olmağını istəyirik. Və bizi ona görə hökumət edin ki, bizim bütün arzularımız, istəklərimiz, niyyətimiz xalqla birlikdə xoşbəxt olmaqdır. Siz bizi hədəfə çatdıra bilərsiniz və öz taleyinizdə, öz arzularınızda bu cür ovluqdan xilas edə bilərsiniz. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan xalqı! Axırda heç kimin təklifi olmadı, ona görə mən özüm çıxış eləməyə məcburam, ona qədər fikirləşim. Hörmətli qurultay nümayəndələri, mən nəzərdə tutmuşdum ki, proqramımızın təhsil və elmlə bağlı müddəaları haqqında məlumat verim. Hörmətli Əli bəy mənim işimi xeyli asanlaşdırdı. Demək olar ki, konseptual olaraq təhsil haqqında öz çıxışında bütün nüansları ifadə elədi. Mən yalnız elimdəki mövcud durum və onların aradan qaldırılması sahəsində nəzərdə tutduğumun vəzifələr haqqında danışmaq istəyirəm. Birinci növbədə qeyd etmək istəyirəm ki, dünyada xalqı heç bir fəaliyyət sahəsi elm qədər məşhurlaşdıra bilməz. Elm qədər, alimlər qədər öz xalqına müsbət münasibət yarada bilməz. Düzdür, bəziləri hesab edir ki, bu işdə siyasətçilər də alimlərlə müqayisə oluna bilər. Amma siyasətçilərin tarixdə buraxdığı iz heç də həmişə müsbət keyfiyyətdə olmur. Bəziləri nifrətlə damğalanırlar. Digər tərəfdən siyasətçilərin böyük əksəriyyəti siyasətdən silinib keçsə də, alimlər əbədi olaraq yaşayırlar. Bu ona görədir ki, biz yaşadığımız dünyanın gerçəkliklərini elm vasitəsilə dərk eləyərək, onun o müsbət əlamətlərindən ölkənin idarəçiliyinə ayrı-ayrı sahələrə tətbiq eləmək üçün dövlətin uğurlarını artırırıq. Ölkəni daha firavan, daha azad bir cəmiyyətə çeviririk. Bugün sübut olunur ki, avtoritar rejimlərin ən böyük xətası öz fəaliyyətini elmi əsaslara uyğun olaraq qurmaması, tək adamın iradəsinə uyğun olaraq idarə edilməsi fəlakətləri yaradan ən böyük səbəbdir. Ona görə də mən bugün Azərbaycanda elmin ümumi vəziyyəti və partiyamızın elmi ölkəmizin, xalqımızın prioritet istiqamətinə çevrilmək üçün atdığı addımlarla bağlı məlumatlandırmaq istəyirəm. Birinci növbədə qeyd eləmək istəyirəm ki, Azərbaycan iqtidarının bugün elm sahəsində yürütdüyü siyasət elmi inkişaf etdirmək yox, onu məhv etməyə, ümumiyyətlə Azərbaycan toplumunu, Azərbaycan xalqını elminə məhrum etməyə yönəldim. Mən bunu həm o sferanın içində yetişmiş adam kimi, həm də uzun illər Azərbaycan Respublikası Prezidenti yanında Ali Attestasiya Komissiyasının üzvü kimi müşahidə edib, ürək ağrısı ilə yaşamışam. Təsəvvür edin ki, bugün Azərbaycanda Elmlər Akademiyasına keçən il ayrılan büdcə vəsaiti 48 milyondan azca artıqdır. Bu vəsait ümumi dövlət büdcəsinin 0,2%-dən aşağıdır. Elmin dəyərinə qiymət verən, hətta alababat inkişaf eləmiş ölkələrdə belə büdcədən elmə ayırmalar 4-7%-dən az deyil. Azı 4, yuxarısı 7%-dir. Çünki bu cür maliyyələşmə olmadan nəinki elmi inkişaf elətdirmə, mövcud olanı qorumaq mümkün deyil. Azərbaycan elminin ən böyük fəlakəti təhsil və elmin siyasiləşdirilməsidir. Azərbaycanda bugün o 48 milyonun da mənimsənilmədən
heç olmasa müəyyən hissəsi elmi tədqiqat sahəsində uğur kazanan alimlərə yönəldilsə, nəyisə eləmək olar, Azərbaycan xalqına hansısa xidməti göstərmək olar, o pulların nə qədər hissəsi Elmlər Akademiyasına çatmamış, mənimsənir, onu demək mümkündür. Amma çatan hissəsi də əksəriyyəti məddahlara, yaltaqlara paylanır. Çünki Azərbaycan elmi bugün, elmi həqiqətləri ortaya qoymaq, Azərbaycanın bütün sahələrdə elmə əsaslanan texnika və texnologiyaların yaradılması, idarəçilik sisteminin elmi prinsiplərinə uyğun olaraq kadrların yetişdirilməsi əvəzinə, hər cümləsindən, hər sətrindən yaltaqlıq, məddahlıq, daman, dissertasiyaların, monografiyaların yazılmasına sərf olunur. Nəticədə siyasətləşmə Azərbaycan elmini kökündən məhv edir. Və əgər Əli bəyin təbirincə desək, Azərbaycan qismən təhsil, elə qismən yox əsasən təhsil və elm sahələri bugün ölkəni idarə edəcək, elmə əsaslanmış yollarla idarə edəcək insanların formalaşmasını yox, yaltaq intellektualların və trolların yetişməsinə xidmət edir. Ona görə də elmin normal maliyyələşdirilməsi sayəsində proqramımızda çox ciddi müddəalar var. İkinci mühüm cəhət, dəfələrlə qeyd elədiyim fikri bir daha səsləndirmək istəyirəm. Mən ölkədə rejim dəyişəndən sonra Azərbaycanda demokratikləşmə prosesi inkişaf etdikcə bütün sahələrdə qısa müddətdə uğur qazana biləcəyik. Amma elmi 10 illər ərzində lazımi səviyyədə inkişaf etdirmək mümkün deyil. Çünki məktəb yaranmalıdır, bir neçə nəsil dəyişməlidir. Bəs bu prosesi necə sürətləndirmək olar? Birincisi, təhsil sistemində, universitetlərdə tələbələrin və elm sahəsindəki aspirantların dünyanın nüfuzlu elmi mərkəzlərində, təhsil mərkəzlərində öz ixtisaslarını artırma, təhsilini yüksəltmək, intellektini artırmaq üçün ərtərəfli şərait yaradılmaq. İkincisi, Azərbaycanın elmi müəssisələri proqramımızda nəzərdə tutulduğu kimi dünyanın nüfuzlu elmi mərkəzləri, universitetləri ilə müxtəlif xarakterli əməkdaşlıq prosesinə qoşulacaq. Bunun birinci forması tələbə mübadiləsidir, tələbələrimizin, aspirantlarımızın həmin elm mərkəzlərə göndərilməsi. İkinci mühüm cəhət, müştərək elmi təşkilatların, mərkəzlərin, laboratoriyaların yaradılmasıdır. Azərbaycan hakimiyyəti, daha dəqiq ifadə etsək, bizim iqtidarımız dövründə elmin inkişafı üçün mümkün olan bu beynəlxalq əlaqələr qurulacaq və normal şəkildə prosesləri lazımi səviyyədə qaldırmaq olar. Bir şey ürək ağrısıyla qeyd eləmək istəyirəm ki, vaxtilə bizim dünya miqyasına çıxmaq üçün çox geniş imkanlarımız var. Məsələn, mən New York Akademiyasının üzvü kimi o akademiyanın təşkil etdiyi bütün tədbirlərdə təqdimatsız iştirak eləyə bilirdim. Çünki bizə elə bir səlahiyyət verilmişdi ki, materialımı göndərirdim və gedib çıxış eləyirdim. Bu dəqiqə bütün o beynəlxalq əlaqələr aradan qalxıb. Ona görə də bunların bərpa edilməsi bizim iqtidar dövrünün ən prioritetlərindən biri olacaq. Sonda bir şey xüsusilə vurğulamaq istəyirəm. Mənim əzizlərim, istənilən ideal proqramı yaratmaq, yazmaq, təsdiq eləmək görülən işin ən asanı və başlanğıcıdır. Əsas missiya o proqramı həyata keçirəcək imkanların təmin olunması. Bu imkanın yolu Azərbaycan Xalq Cəbhəsinin hakimiyyətə gəlməsindən, iqtidar olmasından keçir. Mən Azərbaycan Xalq Cəbhəsi partiyasının gücünə, qüdrətinə inanan insanlardanam. Mən sizin hər birimizin nəyə qadir olduğumuzu bilirəm.
bu gergin mübarizənin qəhrəmanları kimi bugün bu proqramda irəli sürülən müddəaları xalqımızla birlikdə böyük əval ruhiyyə sevinclə həyata keçirəcəyimizə inanırım. Və bu yolda hər birimizə böyük uğurlar diləyirəm. Sağ olun. Ayaz Məhərrəmli. Hər birinizə salamlayıram. Hoş gördük. Mən sizin vaxtınızı çox almayacağım. Bilirəm, yorulmuşsunuz. Əslində, proqramla bağlı da, seçki ilə də bağlı Əli bəyə hatəli danışdı. Amma mən əsas bir neçə, vacib bildiyim bir neçə məqamı sizlə bölüşmək istəyirəm. Demək, bu proqramla bağlı onu deyə bilərəm ki, əziz dostlar, ola bilər ki, mən bilirəm, bizi izləyənlər içində bu bizim təqdim elədiyimiz bu proqrama şübhə ilə yanaşanlar ola bilər. Düşünərlər ki, tamam da siz mübarizsiz, döyüşkənsiz, qəhrəmansız. Amma necə olacaq, biz necə inanaq ki, siz bugün gələcəksiniz bir gün hakimiyyətə və bunları həqiqətən həyata keçirəcəksiniz. Ona görə mən o proqramı oxuyan insanlara bir də müraciət eləmək istəyirəm ki, oranı diqqətlə oxusunlar. Sonra isə Xalq Cəbhəsinin bugünə qədər apardığı fəaliyyətə nəzər salsınlar. Nəzər salsınlar ki, Xalq Cəbhəsinin üzvləri hansı tələbləri indiyə qədər Azərbaycan hakimiyyəti qarşısında irəli sürüb. Hansı tələblərə görə onlar o məhrumiyyətləri yaşayıb, işdən çıxarılıblar, həbs olunublar, meydanlarda döyülüblər, əziliblər, işkəncələrə məruz qalıblar. Məhz bugün o proqramda sizlərə təqdim olunan həmən tələbləri həyata keçirdiklərinə görə. Ona görə heç kəsin bir zərrə şübhəsi olmasın ki, bu məhrumiyyətləri yaşayan insanlar bir gün xalqın dəstəyi ilə hakimiyyətə gələrlərsə, o proqramları, o siyasi tələbləri özləri həyata keçirməkdə zərrə qədər tərəddüd etməyəcəklər. Ona görə bundan bu məsələdə tamamilə əmin olsunlar. Mən bunu əsasən xüsusən qeyd eləmək istəyirdim. O ki, qaldı bu seçkilərlə bağlı, qısa olaraq onunla da bağlı öz fikirlərimi sizinlə bölüşüm. Demək, dostlar, təbii ki, burada yenə də bizə aponentlik eləmək istəyənlər bizi bu seçkilərdə, bu seçki adlı şovda, tamaşada iştiraka sövq eləyən, təhrik eləmək istəyənlər də olacaq, bizi buna görə tənqid eləməyə də çalışanlar olacaq. Amma mən buradan o insanlara üzümü tutub demək istəyirəm ki, biz cəbhəçilərin qarşısında hər zaman dürüst olduq. Biz xalqımızın qarşısında hər zaman dürüst olduq. Heç zaman onları aldatmadıq. İndi mən onlara sual edirəm. Biz bugün sabahları keçiriləcək o özünü təyin etmə prosesində iştirak edəcək, orada müşahidəçi, məşvərətçi rolunda çıxış eləyəcək cəbhəçilərə nə deyib ora göndərəcəyik? Biz onlara nə deyəcəyik ki, onlar o müşahidə məntəqələrində polisdən toqquşmalı olacaqlar? Onlar o saxta komissiya üzvlərinin ifşa eləməli olacaqlar? Onlara nəyi deyəcəyik? Deyəcəyik ki, biz bu prosesə gedirik onları ifşa eləməyə. Xeyr, bu argument keçməz, çünki artıq bu seçki elan olunmamışdan əvvəl artıq CNN kimi, BBC kimi, Washington Post kimi dünya media nəhəngləri artıq Azərbaycanın Myanmarla, Türkmənistanla bir sırada qeyd ediblər. Burada hansı seçkidən söhbət gedə bilər? Deməli, bu ifşa artıq o səviyyədə həll olunub. Bunu ifşa etməyə də gərək yoxdur. Biz nə deyəcəyik? Biz xalqımıza hansı çağırış eləyəcəyik? Deyəcəyik ki, gəlin, seçkilərdə səs verin, biz iqtidar olacaq. Xeyr, biz gözəl bilirik ki, biz xalqımızı aldada bilmərik bu günləri. O seçki şovsunun nəticələrini səs verənlər deyil, o səsi sayanlar müəyyən edir. Bunu xalqımız da gözəl bilir, biz də gözəl bilirik. Ona görə bu argument də keçərli deyil. Bəs nə deyəcəyik? Deyəcəyik, proses yaradacaq. Hansı prosesdən söhbət gedir ki, Azərbaycanda artıq 2019-cu ildən bugünə qədər bütün meydanlar qapadılıb. Ona görə biz sizlərlə, biz xalqımızla dürüst olacaq. Bəli, Azərbaycanda bir gün seçkilər keçiriləcək. Mütləq keçiriləcək, amma o seçkilər İlham Əliyevin təyinatı ilə deyil, xalqımızın tələbi ilə keçiriləcək.
O seçkilərində mütləq qalibi də var və o qalibdə sizi əmin edirəm ki, demokratik, şəffaf seçkilərdə Azərbaycanda o seçkilərin bir qalibi olacaq. O da sizlərin, bizlərin namizədimiz olacaq. O da Əli Bəy Kərimli olacaq. Bundan əmin ola bilərsiniz. Var olun, sağ olun. Söz Fuat Bey'e verilir. Necə işçilərim də normal. Deməli, dostlar, Əli Bəy əhatəli danışdı bizim proqram sənədiylə bağlı. Mən xarici siyasətlə bağlı bəzi məqamlara toxunub, sonra son vaxtlar bizim regionumuzda baş verən prosesə qısa nəzər yetirib seçki məsələsində münasibət bildirəcəm. Əvvəla bizim irəli sürülmüş proqramımız tam əminliklə demək olar ki, bugün Azərbaycanda mövcud olan, bugünə qədər yazılmış proqramların içərisində ən təkmili, ən sistemlisi, ən dövlət və cəmiyyət həyatına konseptual baxışı ifadə edən ən yetkin sənə kimi qiymətləndirilə bilər. Cəmiyyətin və dövlət idarəçiliyinin bütün sahələri ilə bağlı əsas məqamlar, tezislər orada aydın şəkildə vurğulanıb, vəzifələr müəyyənləşdirilibdir. Bizim üçün önəmli məsələlərdən biri xarici siyasət məsələsinin bu proqramda necə ifadə olunmasıdır. Biz ilk növbədə Azərbaycanın bugünkü hakimiyyətdən yeritdiyi bir nəfərin iradəsinə və şəxsi münasibətinə, maraqlarına bağlı olan siyasət anlayışından imtina eləyərək məhz ölkənin xarici siyasətinin əsas prinsipi kimi dövlətin müstəqilliyinin, ərazi bütövlüyünün və onun iqtisadi təhlükəsizliyinin təmin olunmasını müəyyənləşdirəcəyik. Biz ilk növbədə bu sənəddə müəyyənləşdirmişik ki, Azərbaycan dövlətinin xarici siyasəti məhz regional miqyasda əməkdaşlığın inkişafına xidmət edəcəkdir. Sərmayələrin, kapitalın sərbəst hərəkətinə, regionda kommunikasiyaların açılmasına önəm verəcək. Biz elə bir strateji önəmi olan regionda yerləşirik ki, kommunikasiyalar, nəqliyyat şəbəkələri bizim üçün strateji önəm daşıyır və onların işləməsi bizim üçün önəmli məsələlərdən biridir. Biz eyni zamanda bugün dünyada beynəlxalq münasibətlərin, beynəlxalq hüquq prinsipləri zəminində qurulmasına, ədalət prinsipinə söykənməsinə dövlət olaraq öz töhfəmizi vermiş olacaq. Azərbaycan dövləti olaraq bizim xarici siyasətin əsas vəzifələrindən biri də kənarda bizim əleyhimizə ola biləcək ittifakların yaranmasının qarşısını almaq, rəqiblərin neytrallaşdırılması və dostlarımızın sayının artırılması olacaqdır. Bu dövlət siyasətinin, xarici siyasətinin əsas məqsədlərindən biri kimi müəyyən olunmalıdır. Daha indiki kimi yox ki, kim mənim hakimiyyət marağıma təminat verir, kim bu xalqın hüquqlarının pozulmasına göz yumur, Azərbaycanda iqtidar məhz bu prinsiplə Azərbaycan dövlətinin milli maraqlarını öz hakimiyyət maraqlarına qurban verir. Azərbaycan dövlətinin xarici siyasətinin əsas istiqamətlərindən biri də, prinsiplərindən biri də o olmalıdır ki, biz dünyanın harasında yaşamasından asılı olmayaraq öz soydaşlarımızın, vətəndaşlarımızın hüquqlarını qorumalıyıq. Bugün dünya qloballaşıbdır. Dünyada texnologiyada, elmdə, iqtisadiyyatda qloballaşıbdır və bu qloballaşma şəraitində Azərbaycan dövlətinin rəqabət qabiliyyətini artırmaq üçün biz ilk növbədə beynəlxalq sərmayənin Azərbaycana gəlməsi üçün, elmi, texnoloji nailiyyətlərin ölkəmizə gəlməsi üçün və iqtisadi inkişafımızın təmin olunması üçün Azərbaycan biznesinin inkişafı tərəqqisi üçün yeni bazarlara çıxış bizim əsas istiqamətlərimizdən biri olacaqdır. Dostlar, bugün bu 30 illik ailə hakimiyyəti dövrümündə Azərbaycan dövlətinin imici yerlə bir olubdur. Biz dünyanın azadlıqları olmayan, hüquqsuzluğun hakim olduğu ölkələri ilə, xalqları ilə bir sırada yer alırıq. Və bugün Azərbaycan dövləti bu 30 ilin nəticəsi olaraq nə dünya mədəniyyətinə, nə dünya iqtisadiyyatına bir dəyər qata bilmir və ona görə də
Biz Azərbaycan dövlətinin imicini yüksəltmək, Azərbaycan xalqını dünyaya təqdim etmək və Azərbaycan mədəniyyətini dünyaya təqdim etməyi xarici siyasətimizin əsas prinsiplərindən biri kimi müəyyənləşdirəcəyik. Bizim xarici siyasətin əsas prioritetlərindən biri də qardaş Türkiyə ilə tarixi, mədəni, milli bağımız olan, köçləri olan Türkiyə ilə strateji müttəfiqliyi dərinləşdirmək və iki ölkə arasındakı münasibətləri təkcə iqtidarlar arasındakı ittifaq şəklində deyil, həm də xalqların strateji birliyinə çevirmək bizim əsas prioritetlərimizdən biridir. Azərbaycan Xalq Cəbhəsinin xarici siyasət baxışında əsas prioritetlərdən biri də Azərbaycanın Avro-inteqrasiya kursunun davam elətdirilməsidir. Biz hesab edirik ki, bugün Avropa Birliği xalqların, dövlətlərin bərabər hüquqlu milli inkişafına, tərəqqisinə təminat verən ən uğurlu bir iqtisadi, siyasi və təhlükəsizlik modelidir. Və Azərbaycanın Avropa Birliyinə inteqrasiyası bizim əsas prioritetlərdən biridir. Burada deyildiyi kimi, Azərbaycanın xarici siyasət kursunu dəyişmək cəhdləri var. Bizi Avro-inteqrasiya kursundan yayındırıb, bizi Mərkəzi Asiyanın hüquqsuz ölkələri ilə bir geosiyasi məkana salmaq və beləliklə bu ölkənin tərəqqiyə, demokratiyaya gedən yolunu qapamaq cəhdləri var. Biz Avropa Birliyi ilə münasibətlərdə assosiasiya sazişinin imzalanmasını, vizasız gediş-gəlişinin, malların, xidmətlərin, insanların sərbəst hərəkətinə nail olmaq və ən önəmlisi bizim milli kimliyimizi, milli dövlət müstəqilliyimizi qoruyaraq, onu prioritet qırmızı çizgilə elan edərək Avropa Birliyinə inteqrasiya etmək bizim üçün əsas prioritetlərdən biridir. Yaşadığımız, yerləşdiyimiz region təhlükəsizlik baxımından çox həssas bir regiondur. Ona görə də təhlükəsizlik məsələləri bizim üçün olduqca önəmlidir. Bu baxımdan bizim təhlükəsizlik təminatı üçün Birləşmiş Ştatlarla bizim ən çox sərmayə qoyan və ölkəmizdə iqtisadi əlaqələri olan qərb ölkələrindən biri kimi Birləşmiş Krallıqla, İngiltərə ilə strateji əməkdaşlığın dərinləşdirilməsi bizim xarici siyasətin əsas prioritetlərindən biri kimi müəyyənləşdirilir təqdim olunan sənəddə. Eyni zamanda biz öz təhlükəsizliyimizin kollektiv təminatı kimi NATO təhlükəsizlik sisteminə, Avro-Atlantik təhlükəsizlik sisteminə inteqrasiyanı xarici siyasətimizin başlıca prioritetlərindən biri kimi müəyyənləşdiririk. Dostlar, biz Azərbaycanda milli hədəflər uğrunda mübarizə aparan bir təşkilatıq. Ona görə də Türk Birliyinin yaradılması, inkişafı, tərəqqisi bizim üçün prioritet mövzulardan biridir və hesab edirik ki, Türk Birliyi müasir geosiyasətdə özü bir geosiyasi layihədir və bizim kollektiv şəkildə Avropa ailəsində inteqrasiya etməyimiz, kollektiv şəkildə bütün səyləri cəmləşdirərək kommunikasiya, nəqliyyat, iqtisadi inkişaf təhlükəsizliyin təmin olunması sayəsində uğurlu əməkdaşlığımız bütün bu birliyə daxil olan xalqların ümumi marağına uyğundur və bu Avro-inteqrasiya kursunun Avropa dəyərlərinin Mərkəzi Asiyada doğru genişlənməsinə xidmət edən strateji bir yanaşma olacaqdır. Eyni zamanda biz İslam Konferansı təşkilatında fəaliyyətimizin davam etdirilməsini və bu quruma daxil olan xalqların ümumi faydası üçün çalışmağı da özümüz üçün əsas prioritetlərdən biri hesab edirik. Dostlar, bizim xarici siyasətin əsas prioritetləri qeyd olunduğu kimi ümumiləşdirsək, Azərbaycan xalqının ali mənafələrini, maraqlarını, dövlət mənafələrini təmin etmək olmalıdır. Və hesab edirəm ki, bu blok bizim sənəddə çox samballı şəkildə, əsaslı şəkildə işlənib, hazırlanıb və mən indi də sizə çox qısa şəkildə son vaxtlar bizim regionumuzda baş verən proseslərlə bağlı bəzi məqamları qeyd eləmək istəyirəm. Ona görə bunu qeyd edirəm ki, bu birbaşa bizim fəaliyyətimizə təsir göstərən məqamdır. Nədən gedir söhbət? Siz şahidsiniz ki, hər kəs görürdü ki, məhz antiterror əməliyyatından sonra, o bir günlük antiterror əməliyyatından sonra və 44 günlük savaşdan sonra Azərbaycan hakimiyyəti ən müxtəlif bəhanələri əsas gətirərək
həm öz hakimiyyət maraqlarından çıxış edərək, həm də Rusiyanın Putin diktaturasının istəyini ifadə edərək Ermənistanla sülh danışıqlarından yayınırdı və Qərbin vasitəçiliyi ilə keçirilən sülh prosesindən sülh danışıqlarında iştirak etməkdən müxtəlif bəhanələrlə boyun qaçırırdı. Mən sual verirəm, sizcə niyə? Əgər doğrudan da bu təhsə indi belə ehtimallar, belə fikirlər səslənir ki, bu təhsə Rusiyanın istəyi ilə bağlıdır. Ancaq biz bugün görürük ki, bu təhsə Rusiyanın istəyi ilə bağlı deyildir. Qərbin təziklərindən sonra, tələblərindən sonra Azərbaycan hakimiyyəti bu danışıqlara qayıtmağa razılıq verdisə, deməli təhsə Putin məsələsi deyildir, təhsə Rusiya məsələsi deyildir. Bu həm də Azərbaycan hakimiyyətinin öz maraqları ilə bağlı olan məsələdir. Çünki təhsə onları olmuş olsa, yenə də qopa bilməzdi. Deməli, burada əsas məsələ, bu sülh prosesinə yayınmaqda məqsəd hakimiyyətin öz maraqları olub. Bəs nədir o maraqlar? Bax, açar məsələ buradaydı. Çünki çox gözəl bilirlər ki, o sülh müqaviləsi imzalandıqdan sonra Rusiyanın Cənubi Qafqazda təsir imkanları aradan qalxacaq. Qərbin bizim regionun təhlükəsizlik arxitekturasının qurulmasında rolu artacaqdır. Və siz görürsünüz ki, artıq qardaş Türkiyənin Xarici İşlər Naziri də bir neçə gün bundan öncə bizim ölkəyə gəldi və sülh prosesinə dəstək verdi Birləşmiş Ştatlarla aparılan danışıqlardan sonra. Çünki o sülh müqaviləsi imzalandıqdan sonra Azərbaycan hakimiyyətinin qarşısına şərt qoyuldu. Ya sanksiyalar, ya da sülh müqaviləsi. Və məcbur olub o sülh müqaviləsində iştiraka razılıq verdilər. Ona görə müqavimət göstərirdilər ki, bilirdilər ki, sülhün arxasınca demokratiya gələcək və bizim regionun mənzərəsi dəyişəcək. Burada demokratiya mərhələsi başlayacaq və Qərbin də bu məsələdə yanaşması ondan ibarət idi ki, bəzilərində mən görürəm, biraz pesimizm yaranır son dövrlərin represiyaları ilə bağlı. Dostlar, fərqində olmalısınız ki, bizim ölkə Rusiyanın təsir dairəsindən çıxarılmadan, Putinin vassalı olmaqdan qurtarılmadan burada demokratiyanın önü açılmayacaq. Və Qərbin də səyləri bu yöndə oldu ki, Azərbaycanı öncə dartıb Rusiyanın əlindən çıxarmaq lazımdır. Bunun da yolu Azərbaycanı sülh müqaviləsində vadar eləməkdən keçir. Və İlham Əliyev hakimiyyəti də ona görə o sülh müqaviləsində mane olurdu ki, müqavimət göstərirdi ki, bilirdilər ki, arxasınca demokratiya tələbi gələcək və biz artıq o mərhələyə gedirik və bu bizim təhlil nəticəsində gəldiyimiz nəticə deyil, dostlar. Sual edirəm sizə, niyə 2025-ci ildə olacaq seçkini məhz indi keçirdilər? Niyə bir il iki ay qabağa çəkdilər? Ona görə ki, biz buradan gördüyümüz kimi onlar da görürlər ki, 2025-ci ildə bu region o istiqamətə gedir ki, bu dəyişən dünya düzəni o istiqamətə gedir ki, 2025-ci ildə çox yox, bir il, iki ildən sonra bu ölkədə növbəti saxta seçkiləri keçirmək mümkün olmayacaq. Bu, bunun nəticəsidir. Buradan bizim üçün o nəticə çıxır ki, təkcə biz yox, təkcə öz inamımız cəfəçi qətiyyəti, cəfəçi mübarizliyinə, cəfəçi əqidəsinə əsaslanıb biz təkcə ona inanmırıq. Azərbaycan hakimiyyəti də onun səksəkəsini keçirir. Son günlərə represiyası niyədir? O represiyalar niyə tüğyan edir? Ona görə ki, bilirlər ki, qarşıdan elə bir mərhələ gəlir ki, mani ola bilmədilər, o sülh prosesində iştirakdan imtina edə bilmədilər, vadar elədilər bunları və indi də bilirlər ki, elə bir mərhələ gəlir ki, o mərhələyə gəlməmişdən öncə öz rəqiblərinə mümkün qədər çox yaralar vursunlar ki, biz start vəziyyətində yaralarımızı sağaltmaqla məşğul olaq və bizim üçün çıxan nəticə odur ki, qarşıda strateji baxımdan onsuz da bu 30 ilin mərhumiyyətinə dözmüsünüz. Onsuz da bu illərin o möhnət yükünü hər biriniz öz sininizdə daşımısınız. Onsuz da bu illərin mübarizə estafetini nəsildən nəslə ötürərək biz cəfəçilər yaşamış, yaşatmışıq. Və bu ölkədə müqavimət adasının ortadan qalxmasına imkan verməmişik. Və indi bu mərhələ yekunlaşmaq üzrədir. Bizim qarşımızda uzun müddət yoxdur. Bizim qarşımızda çox qısa bir müddətdən sonra demokratik açılımı zərurətə çevirən geosiyasi reallıq yaranacaq. Beynəlxalq reallıq yaranacaq. Bunu hakimiyyətin sözçülərindən biri müsahibəsində açıq ifadə elədi. Biz bugün
seçkiləri keçirməsək, prezident seçkilərini keçirməsək, bu bizim beynəlxalq təhlükəsizlik üçün dövlətin, bunlar Ludovik kimi dövlət deyəndə bir nəfəri nəzərdə tuturlar da, 4-cü Ludovik kimi. Bizim təhlükəsizliyimiz üçün problem yaradacaqdır. Etirafdır, bundan artıq etiraf mı gözləyək biz? Dostlar, və indi seçki məsələsi ilə də bağlı qısa bir neçə kəlmə toxunmaq istəyirəm ki, bilirsiniz bu seçki nəyə oxşur? İndiyə qədər keçirilən seçki ona bənzəyirdi ki, İlham Əliyev öz tərəfinə qapı qoymadan, sanki futbol oyununa bənzədək, bunun qarşı tərəfin qapısı var, özünün qapısı yoxdur. İndi bununla da kifayətlənmir. Qarşı tərəfin oyuncularının özünə qapı qoymamağı yetmirmiş kimi əl qolunu da bağlayıb qol vurmaq istəyir, oynamaq istəyir. Belə futbolu oynamağı qəbul eləmək olarmı? Bu şərtlərlə, bu seçki prosesinə girməyinə dəyərmi? Nə medianın fəaliyyət imkanı var, nə siyasi fəaliyyət imkanı var, represiyalar tüğyan edir. Ölkədə siyasi fəaliyyət azadlıqlarının qarşısı kəsilir və seçki kampaniyası hərəfəsi Tovik Yaqubunun həbs olunması, jurnalistlərin həbs olunması, bu represiyanın tüğyan etməsi onu göstərir ki, burada seçki tamaşasının heç inandırıcı görsənməsinə də bu hakimiyyət can atmır. Və belə bir şəraitdə bizim bu seçkidə iştirakımız yalnız ona xidmət edə bilər ki, hakimiyyət dünyaya göstərsin ki, bizdə güya ki, real seçki kəsilib. Müxalifət də bu prosesdə iştirak edir. Ona görə də biz hesab edirik ki, bu proqram sənədində də elan olunduğu kimi bu ölkədə bəyan elədiyimiz, bax bu gün bu zaldan bəyan elədiyimiz məqsədlərin həyata keçirəcək seçkini biz Azərbaycan xalqının iradəsi ilə keçirəcəyik. Avtoritar, zorakı rejimlərin keçirdikləri seçkilər yalnız öz hakimiyyətlərinə legitimlik qazandırmaq, onun ömrünü uzatmaq üçün bir saxtakarlıq prosedurudur. Biz bu prosedurda yer almayacağıq. Bəs bu dəyişiklər necə olacaq deyənlərə də cavabımız budur ki, bu dəyişiklər Azərbaycan xalqının dəstəyi ilə Azərbaycan xalq cəbhəsinin öncülüyü ilə gerçəkləşəcək. Eşq olsun xalq cəbhəsinə. Söz partiyamızın Mərkəzi Nəzarət Komissiyasının sədri Murad bəy Sultanova verir. Hörmətli Seyir bəylər, xanımlar, əziz cəbhədaşlarım. Qurultayımızın ikinci hissəsi gözlənildiyi kimi çox uğurla davam edir. Proqram sənədimiz həm qüvvədə olan siyasi partiyalar haqqında qanunun tələbi olaraq, həm də yeni zamanın tələblərinə uyğunlaşdırılmış bir proqram sənədi olaraq sizə təqdim olunub. Mən bir neçə kəlmə orada bəhs olunan sosial təminatlarla bağlı danışmaq istəyirəm. Bizim bu proqramın prioriteti insan mənşəlidir, insan mərkəzlidir. İnsanı əsas alan, insanı hədəf qoyan, insanı prioritet hesab edən bir proqramdır. Azərbaycanın hər bir vətəndaşı dövlətin ən böyük sərvətidir. Bu sərvət dövlətin bütün imkanları ilə dəyərləndirilməlidir. İnsan şəxsi təşəbbüslərə sahib olmadığı müddətcə heç bir üstünlüyə sahib olmaz. Dünyanın inkişaf etmiş ölkələrinin bu inkişafının təməlində öz vətəndaşlarına verdiyi status var. Onların şəxsi təşəbbüsləri, özlərini realize etmək imkanları var. Biz hər bir vətəndaşımıza bu imkanı verəcəyik. Onların hüquqları, azadlıqları, əmlakları, onların özlərini realize edə bilmək imkanları maksimum genişləndiriləcək. Azərbaycanın hər bir vətəndaşının formalaşdığı ilkin yer o ailədir, Azərbaycan ailəsi. Ona görə bu sənəddə Azərbaycan ailəsi prioritet bir yerə qoyulur. Çox təəssüf ki, bugün sistemli bir ardıcıllıqla Azərbaycanda ailə anlayışı yox edilir. Çox təəssüf ki, bu günləri boşanmaların sayı artıq yarı yarıya gəlib çatmaq üzrədir. O qədər faciəli bir vəziyyət yaranıb ki,
Ailələrin böyük əksəriyyəti sosial-iqtisadi çətinliklər içərisində böhran keçirdirlər. Bugün Azərbaycan vətəndaşlarının böyük əksəriyyəti, tam əksəriyyəti bir ovuc sələmçi bankların girovundadır. Bütün ailələr heç bir planını, proqramını, heç bir vəzifəsini, istər məişət problemlərini, istər hansısa təhsil problemlərini, istər başqa hansısa hədəflərini aldıqları əmək haqları ilə təmin edə bilmirlər. Bankların girovuna çevrilmiş Azərbaycan ailəsi bu sosial boğuntular içərisində çabalayaraq dağılır, yaşaya bilmir, davam edə bilmir. Gənc ailələrin böyük əksəriyyəti bu böhranla yaşayır. Biz milli hakimiyyəti quraraq Azərbaycan vətəndaşını və Azərbaycan ailəsini bu böhrandan qurtarmalıyıq. Bugün Azərbaycanda oliqarxiyanın, bir ovuc adamın gəlirlərinin ən böyük qaynağı Azərbaycan vətəndaşının izafi əməyidir. Əməyin yanlış qiymətləndirilməsi, daha çox enerji sərf edib daha az əmək haqqı verməklə insan əməyinin ifrat dərəcədə istismar olunması dayanır bu oliqarxiyanın gəlirlərinin mənbəyində. Diqqət edərsəniz, heç bir məmur, heç bir maaş alan insan öz maaşı ilə minimum həyat şərtləri təmin edə bilməz. Bu həm devlet məmurlarına aiddir, devlet qulluqçusu statusu olanlara aiddir, həm digərlərinə aiddir. Heç bir müəllim, heç bir mühəndis, heç bir məmur, heç bir fəhlə aldığı əmək haqqı ilə özünə ev ala bilməz, evlatlarına xeyir iş görə bilməz, təhsil verə bilməz, xaricə səfər edə bilməz, turist kimi istədiyi bir yerdə istirahat edə bilməz. Azərbaycanda Azərbaycan vətəndaşının istismarı devlet səviyyəsində baş verir. Əməyin istismar edilməsi, izafi gəlirlərin bir ovuc adamın əlindən mənimsənilməsi Azərbaycan vətəndaşını faktiki olaraq qul səviyyəsinə gətirib. Bugün insanlar yaşamaq uğrunda boğuşurlar. Yalnız yaşamaq uğrunda. Heç kəsin yaxın perspektivdə hansı ümidləri yoxdur. Xüsusilə son bir il Azərbaycanın öz statistika komitəsinin rəqəmləri böyük faciədən xəbər verir. Dövlət artıq inkişaf etməkdən dayanıb. Artıq rəsmi rəqəmlər belə inkişafı göstərmir. Gör nə qədər ağır bir vəziyyətdəyik ki, Ermənistanın, Gürcüstanın qeyri-safi milli hasilatı bizdən çoxdur. Qeyri-neft sektorunun kənarında insanın yaratdığı əmək, yaratdığı gəlir onlarda bizdən çoxdur. 10 milyon Azərbaycan, 3-4 milyon qonşu ölkələr. Bu mümkün deyil. Bu qədər qeyri-bərabərlik mümkün deyil. Bu ola bilməz. Sadəcə Allahın verdiyi nemət var, yerdən çıxan neftin, qazın puluyla oranı yamamaq, buranı yamamaq. Necə ola bilər ki, sosial-iqtisadi vəziyyət bu cür halda bir ovuc bank 2 milyard gəlir əldə eləyə bilir, faiz gəlirlər əldə eləyə bilir. Bu nonsensdir. Hansı investisiyalardan, hansı gəlir qaynaqlarından bu banklar bu qədər faiz əldə elədilər? Rəsmi rəqəmləri deyirəm sizə. Bu faciəli bir vəziyyətdir. Bu Azərbaycan insanının, sizin, bizim, hamımızın, məmurun da, müəllimin də, mühəndisin də, işləyənin də, işləməyənin də öz taleyimizə, biganəliyimizin nəticəsidir. Axı biz hamımız bir-birimizin gözünüzə baxanda realda nə olduğumuzu yaxşı bilirik. Nə vaxta qədər özümüzü aldatacağıq? Nə vaxta qədər başqalarının gözündə özümüzü toxtaq göstərmək üçün çalışacağıq? Amma reallığı bilirik axı. Bilir yaxı bu hansı vəziyyətdəyik biz? Bu böhranı, bu vətəndaş böhranını, bu sosial böhranı bizim proqramımız göstərilib. Bu əlbəttə devlet proqramı deyil, bir partiya proqramıdır. Biz Azərbaycan vətəndaşını mərkəzə qoymaqla, Azərbaycanda əməyin doğru qiymətləndirilməsi ilə bu sosial bərabərsizliyi ortadan qaldıracaq. Vaxtınızı çox almaq istəmirəm. Vaxtını çox almaq istəmirəm bir neçə kəlmə bu qəfil seçkilər barədə. Prinsip olaraq şəxsən mən bir qayt olaraq bütün seçkilərdə iştirakın tərəfdarıyam. Amma qəfildən bir seçki çıxır ortalığa, tamam başqa bir istiqamətdə getdiyin yerdə birdən-birə
Kimse yaxşır yoxsundan nəsə görür, durur bir seçki təyin edilir və sənə deyir ki, bura. Devlet idare etməsinin belli bir qanunda uyğunluqları var, belli bir düzeni var. 5 il bundan qabaq referendum keçirdi, prezident seçkilərinin müddətini 5 ildən 7 ilə qaldırdılar. İndi bu 7 il tamam olmamış, növbədənkindən prezident seçkisi keçirdirsiniz. O zaman sual yaranır. Siz 5 il siyasi ölkənin bütün qanunları əlinizdə olduğu halda istədiyiniz qanunu istədiyiniz vaxt istədiyiniz şəkildə qəbul etdirmək imkanınız olduğu halda necə olur ki siz 5 ili proqnozlaşdıra bilməmsiniz? Madem bu 5 ildən sonra yenidən prezident seçkisi olacaqdırsa, o zaman milyonlarla dövlət vəsaitini verib referendum keçirdik bu müddəti 5 ildən 7 ilə niyə artırırdınız? İsraf olunan bu qədər dövlət vəsaitinin hesabını kim verəcək? Bu qədər devlet şuurundan, qanun şuurundan, devlet təfəkküründən məhrum olan, mafiya qaydalarıyla, subyektiv düşüncələrlə, şəxsi egolarla idarə olunan amorf bir sistemin içərisindəyik. Bir ikinci Qarabağ 44 günlük savaşda, ikinci Qarabağ savaşında məğlub olan Paşinyan, xalqının güvən təzələməsi üçün seçkiyə getməkdən qorxmadı. Cəsarətli bir şəkildə erməni xalqına müraciət elədi və yenidən mandat aldı. Qəbul edirsiniz ki, bu çox böyük risk idi. Hər siyasətçi belə riskə getməz. Burada müharibəni məğlub uduzasan, sonra seçkiyə gedirsən. Bu ciddi bir qərar idi. Amma o, xalqına güvəndən buna getdi və yenidən etimad aldı. Soruşma qayb olmasın. Şimdi özünü müzəffər hesab eləyənlər bəs xalqın etimadına getməkdən, xalqın mandatını almaqdan niyə qorxurlar? Yəni Paşinyan qədər cəsarətiniz yoxdur sizin. Mən bilirəm ki, bizim hər zaman bunu hər yerdə deyirəm, bizim Azərbaycanın cəbhəçilik deyə bir faktoru var. Bu çox ciddi məsələdir. Baxın, dostlar, Azərbaycanın yaşadığı mövcud siyasi rejim şərtlərində siyasi iradənin, müstəqil siyasi iradənin mümkün olması, mövcud olması mümkün deyil. Texnologiyalar, siyasi texnologiya olaraq, məntiq olaraq, hüquq olaraq, nə bilim, geopolitik olaraq, neyt olaraq araşdırırsınız, araşdırın. Bu qədər avtoritar bir sistemdə sizin qədər və buradan kənarda olan insanlar qədər siyasi iradəsi, müstəqil siyasi iradəsi düşüncəsi olan insanların mövcud olması və fəaliyyət göstərməsi, bir araya gəlməsi, hətta bu şəkildə belə bir araya gəlməsi, bu praktik olaraq mümkün deyil, siz möcüzəsiniz. Siz istisnasınız. Siz, ben bunu tam səmimiyyətimle deyirəm. İnanın bunu mənim səmimiyyətimə, ben bunu cəfəçi olduğum düşün demirəm. Azdan çoxdan siyasi tarix okumuşum. Ben bunu mübahisəli təhil olarak deyirəm. Siz həqiqətən istisnasınız, möcüzəsiniz. Sizin mövcudluğunuz bir işartıdır, bir ulduzdur, bir qılcımdır, bir nəfəsdir. Qətiyyən özünüzə güvənsizlik yaratmayın. Və bizim bu cəhvəçi faktoruyla və bir də bu cəhvəçi eşalonunun başında olan bu iradənin parlaq bir təmsilçisi olan Əli Bəy Kərimli timsalında, Əli Bəy faktoruyla biz o programı da bu devleti də ən yüksək səviyyə qaldıracaq. Buna zərrə qədər şübhəniz olmasın. Var olun. Dostlar, bizim bugün Kamil müəllimin ruhu qarşısında bir borcumuz var. Ona görə onun yas mərasimində iştirak eləməliyik. Ona görə iki nəfər çıxışa yazılan yoldaş var, onları da dinləyək. Və ondan sonra bir sıra sənədləri qəbul etməyə ehtiyac var. Səs vermək olur. Cari məsələlərdə yaxşı, sizi də qeyd eləyəcəm, növbəyə yazılan yoldaşlardan söz Bəxtiyar bəyə verilir.
Ali Məclisin rəisi heyətinin özüdür. Hörmətli bəylər və xanımlar, mübariz əqidədaşlarım, mərd cəhbətçilər, hamınızı salamlayıram. Bu gün bura yığılmağımız çox əlamətlər gündür. Ona görə ki, burada ölkənin, xalqımızın taleyini həll edən gələcəkdə proqramımızın təsdiqidir. İlk öncə proqramın yazılmasında başda Əli bəy olmaqla partiyanın intellektual sabahlı rəhbərliyinə təşəkkür edirəm. Ona görə qeyd edirəm ki, əlamətlər bu proqram ölkəmizin taleyində xalqımızın gələcəyinin ona görə müqəddaratını həll edir ki, bu detallı yazılmış böyük proqramdır. Detallı da danışmaq uzun zaman aparar. Qısaca ola bilər, qısaca olaraq qeyd edirəm ki, bu proqram sırf xalqımızın maraqlarına xidmət edəcək. Sırf xalqımızın maraqlarına ona görə xidmət edəcək ki, yəni bunun xalqımız bu 30 illik hakimiyyətdə görmədiklərinin şahidi olacaq. Və xalqımız hakimiyyəti təhvil aldıqdan sonra, geri qaytardıqdan sonra, bizə təhvil verdikdən sonra mərd cəhbətçilərin, o cəhbətçilər ki, həyatını, işini, səhhətini, sağlamlığını bu mübarizədə qurban vermiş, maddi maraqlar qarşısında geri çəkilməyən cəhbətçilər bu proqram sayəsində ölkəsinə xidmət edəcək. Və bu proqram sayəsində hakimiyyətə deyil, xalqa, ölkəyə xidmət edən xarici siyasət görəcək xalqımız, yüksək təhsil görəcək, sahibkərin iqtisadiyyatının şahidi olacaq, yüksək məvacib alan, müəllimlər yüksək məvacib alacaq, müəllim məmuru səhvəsində trolluq etməyəcək, müəllim sinifdə, auditoriyada sosial problemi düşünməyəcək və müəllimlər bugün məvacibinin artırılmasına görə sertifikasiya adlı bir bariyerlə qarşılaşmayacaq. Savadlı müəllim auditoriyada savadlı tələbə yetişdirmək deyil. Təhsil auditoriyası sistemi olmalıdır. Bugün hakimiyyət şagirdin üst geyiminə kosmetik bəzək verib, forma təyin edir, məktəbə göndərir. Amma tələbə qəbulda, dövlət imtihan mərkəzində 10 il Azərbaycanın bütün regionlarında bir imtihan götürmüş şəxs kimi sizə deyirəm ki, Azərbaycanda təhsil bərbat sistemdədir. Və bu 30 ildə hakimiyyət bunu bacarıb, ona görə bacarıb ki, təhsilsizliyi ona görə üstündə xüsus işləyib ki, insanlar, gənclər öz hüququnu bilməsin. Artıq bu hakimiyyətin dövründə dünyaya gələn uşağın 30 yaşı var. Dostlar, sizə tam əminliklə deyirəm ki, Azərbaycan xalqı bu hakimiyyəti geri qaytar, bizə təhvil verəcək və bu proqram sahəsində sizlərə, Azərbaycan xalqına ətraflı geniş xidmət edəcək və onda şahid olacaqlar ki, 30 illik hakimiyyət xalqdan nələri gizlədib, xalqa nələri verməyib. Və dostlar, bir şey də qeyd etmək istəyirəm. Hökumətin trolları, belə deyək, üzr istəyirəm, yaşlı trolları gənc nəslin düşüncəsini zəhərləmək istəyir ki, siz hakimiyyətdə olmuşsunuz, nə iş gördünüz? Bir illik hakimiyyət nələr etmişdi? Ordu yaratdı, müəllimlərin maaşlarını kəskin artırdı, ölkədə əhalini zorla pambıq yığımının qarşısını aldı, milli azıqların hüquqları ilə bağlı fərman imzaladı, Azərbaycan türkçülərinin kimliyini, tarixini, mədəniyyətini bərpa etdi, rüşvətə son qoyan test üsulunu gətirdi, bütün qəzetlərə rəsmi fəaliyyətinə imkan verdi, ölkəmiz BMT və ATƏT-ə üzv oldu, Qarabağda iri miqyaslı əməliyyatlar başladı. Brüsseldə Avropa İttifaqı Qarabağa aid bəyanat qəbul etdi. İslam Konferansı Təşkilatı Ermənistanın təcavüzkar ölkə kimi qəbul etdi. Milli valyuta dövriyyəyə buraxıldı. Latın əlifbası bərpa olundu. Latın əlifbasına keçildi və 70 vəsait latın qrafikası ilə dərslik vəsaiti buraxıldı. Torpaqlar kətçiyə verildi.
Rus ordusu ölkədən çıxarıldı. Bugün ölkəyə qaytarılan Rus ordusu ölkədən çıxarıldı. Məscidlər dindarlara qaytarıldı. Dindarlar indi həbsxanadadır. Həbsxanaya doldurulur. Xarici cəsus adında. Cəsus adı qoyub, damğası vurub ölkəni həbsxanalara bərpa edirlər. Qaytarıblar. Bütün siyasi partiyaların qeydiyyatı alındı, dostlar. Bugün bizim bizə qarşı şlaqban kimi atdıqları bu mürtəciyə qanun həmin Elçi bəy hakimiyyəti dövründə qeydə alınmışdı bütün partiyalar. Amma bugün bizə 5000 imza tələb etdilər. Verməsiydik, 5000 nəfər dəstəkləməyəcək deyəcəkdilər. Verdik 6 aydan sonra bir bariyerə qoydu. 6 aydan sonra bir də imza verməlisiniz. Yəni bunlar süni qanunlarla mani olurlar fəaliyyətimizə. Amma gecdir, mani ola bilməyəcəklər. Bunu biz qazanmışıq. Canımız bahasına, səhhətimiz, işimiz, itirdiklərimiz bahasına biz mübarizəni qazanmışıq. Artıq gecdir. Bunlar düşünürlər ki, bu hakimiyyətdə uzun müddət qalacaqlar. Mümkün deyil. Hətta bu günləri ordumuzun sayəsində qazandıqları qələbəni yenə istifadə edə bilmirlər. Öz reputasiyalarının qalxdığı düşüncə ifadə edə-edə saxta rejimin seçkilərə gedirlər. Qazinin qələbəsini mənimsəyərək gedirlər qələbiyə. Əyağını Qarabağda qoymuş qazinin əyağını deyil, öz yumruqlarına heykəl qoyduran hakimiyyət də saxta seçkini saxtalaşdırıb, amma qələbə sala bilməyəcək. Hamımıza uğurlar arzulayır. Sağ olun. Söz partiyamızın Gənclər Komitəsinin sədri Emil bəyə verilir. Ali Məclisin rəisi də yetirilir. Salam, hörmətli qonaqlar, qurultay nümayəndələri, dəyərli cəbhədaşlar. Hər birinizi salamlayıram. Bugün uğurla davam edən proqram qurultayımız şübhəsiz ki, biz gənclər üçün və bütövlükdə ölkədə azad, demokratik bir cəmiyyət arzulayan gənclərimiz üçün önəmli bir hadisədir. Ölkədə mövcud rejimin səbəb olduğu problemlər təbii ki, bütün təbəqələrə əhatə eləyir və bu problemlərdən ən qabaqcılı da təbii ki, gənclər gəlir. Gənclər onu narahat eləyən, düşündürən problemlərdən təbii ki, təəssüf ki, hələ də qurtula bilməyib. Onu narahat eləyən məsələlər nəinki zamanla həllini tapır, əksinə daha geniş müsat alır, daha da qloballaşır və daha da narahat verici bir mərhələyə qədəm qoyur. Biz Xalq Cəbhəsi Partiyası olaraq ölkə gəncliyinin, dövlətimizin tam olaraq qayğı və diqqəti ilə əhatə olunmasına çalışacaq və bu məqsədlə nə mümkünsə edəcəyik. Gənclər işsizdir, gənclər evsizdir. Gənclər bugün qeyd olunan problemlərdən ailə qura bilmir. Qurulan ailələr dağılmağa doğru gedir. Ailə başçıları öz övladlarının sağlam böyüdə bilməsi üçün, ailəsini qoruması üçün qürbət ölkələri seçməyə məhkum olur. Təkcə bu ölkədə təhsilli gənclər ölkəni tərk etmir. Təkcə təhsilli gənclərin beyin axını baş vermir. Eyni zamanda ailəsini qorumağa çalışan ailə başçılarımız övladlarını sağlam qidalandıra bilməsi üçün ən minimal şərtlərlə təmin edə bilməsi üçün qürbət ölkələri seçir, Rusiya çöllərini seçir. Söz sağlamlığını qurban verir ki, ailələrini qorusun və eyni zamanda gənclər bu ölkədə sağlam, qeyd etdiyim kimi, həyat sürə bilmir, sağlam vərdişlərə yiyələnə bilmir, gənclərimizin seçki imkanları əlindən alınıb, gənclərimiz təhsil ala bilmir, təhsil haqqını ödəyə bilmədiyi üçün ali təhsil ocaqlarından xaric edilir, bu artıq bir statistikaya çevrilib. Ölkəmizdə geniş vüsət alan problemlər gənclərlə bağlı qeyd edildi. Xalq Cəbhəsi Partiyası olaraq biz
Bu problemleri həll etməyə çalışacağıq. Gənclərimizin ölkənin ictimai siyasi həyatında xüsusilə aktiv iştirak etmələri üçün nə mümkün edəcəyik? Hakimiyyət uzun illərdir çalışır ki, repressiyalarla, gözdən salma kampaniyaları ilə gəncləri ölkənin ictimai siyasi həyatında iştirakdan çəkindirsin. Amma təbii ki, buna nail olmayıblar, olmayacaqlar da. Biz nə mümkünsə edəcəyik ki, ölkə gəncliyi bütün imkanları ilə perspektivdə ölkənin, dövlətimizin idarə olunmasında iştirak eləsin və gənclər bütövlükdə xalqımızın özəyini təşkil edə bilsin. İşsizlik qeyd olundu. İşsizlik gənclərimizin önündə gələn başlıca maneələrdən biridir. Biz işsizliyin aradan qaldırılması üçün dövlət olaraq nə mümkünsə edəcəyik. Tədbirlər paketi hazırlayacağıq. İşsizliyin aradan qaldırılması üçün elə bir iqtisadi sosial proqramlar həyata keçirəcəyik ki, işsiz gənc bu ölkədə qalmasın. Ali təhsil alan gənclər xüsusilə işsizdir. Yeni təhsil, xüsusilə peşə təhsilinin yaradılması ilə biz yeni-yeni iş yerlərinin açılmasına nail olacağıq. Gənclərimiz yeni imkanlardan yaranacaqlar və güzəşli kreditlərlə təmin olunacaqlar ki, öz şəxsi bizneslərini qura bilsinlər və bununla da Azərbaycanda işsizlik problemi tamamilə həllini tapmış olsun. Narkomaniya, bilirsiniz ki, çox böyük bəlaya çevrilib. Narkomaniya ölkədə geniş vüsət almaqdadır. Biz Xalq Cəbhəsi Partiyası olaraq bu problemin köklü şəkildə həllinə nail olmaq üçün tədbirlər planı hazırlamışıq. Allahın köməkliyi ilə həyata keçirəcəyik. Azərbaycanda gəncliyin bir qismini narkomaniya elə bir şəkildə əsir edib ki, o gənclər nəinki vətən, millət mübarizə düşünə bilmir. Təəssüf ki, eyni zamanda öz şəxsi planda öz gələcəyini məhv eləyir. Ailələr bədbəxt olur. Geni fondumuz təhlükə altındadır. Biz Xalq Cəbhəsi Partiyası olaraq narkomaniyaya qarşı ciddi mübarizə aparacaq. Artıq bu vərdişlərə alışmış soydaşlarımızın xəstəlikdən azad edilməsi üçün, müalicə alınması üçün, yenidən sağlam cəmiyyətə qaytarılması üçün bütün tədbirləri həyata keçirəcəyik və bu bəlanı ölkəmizdə ən minimal həddə azaldacağıq. Mümkün qədər bu bəlanı, bu ağ ölümü ölkəmizdən uzaqlaşdıracaq. İdman əlbəttə ki, sağlamlıqdır. İdman sağlam məşğuliyyət formalarından biridir. Biz uşaq idmanının bütün ölkə boyu təşviq edilməsi üçün, peşəkar idmançıların yetişdirilməsi üçün Xalq Cəbhəsi Partiyası olaraq eyni zamanda bizim tədbirlər proqramımız hazırdır. Elan edəcəyik punkt-punkt, ictimai-sosial şəbəkələrdə elan edəcəyik və biz qarşıya məqsəd qoymuşuq ki, daha bacarıqlı idmançılar yetişdirilsin, daha istedadlı, daha çox nailiyyətlər əldə edən idmançılarımız dövlətin daha xüsusi dəstəyi ilə əhatə olunsun. Və biz xaricdən gətirilmiş, milliləşdirilmiş, transfer edilmiş idmançılar hesabına ölkə idmanının inkişaf etdirilməsindən yana deyilik. Biz öz potensialımız hesabına, öz xalqımızın içindən çıxan gənclərimizin yetişdirilməsi hesabına ölkə idmanını inkişaf etdirəcəyik və biz o zaman deyə biləcəyik ki, Azərbaycan gerçəkdən də idman ölkəsidir. Sonda biz mübarizə deyirik, təşkilatlanma deyirik. Biz mübarizənin önündə eyni zamanda tələbə gəncliyi, təhsilli gənclərimizi görmək istəyirik. Mən o gəncləri xatırlatmaq istəyirəm ki, unutmamalıyıq daha doğrusu ki, hər kəsdən öncə 88-ci ildə hərəkat başladanda xalqımız o prosesi qələbə ilə nəticələnəndə o prosesin özəyini tələbə gənclik təşkil etmişdi. Tələbə gənclər o zamanda öz rolunu oynamışdı və bu zamanda qeyri-demokratik, sərt avtoritarizmə qarşı mübarizədə öz rolunu oynamalıdır. Tələbə gəncliyi eyni zamanda bu prosesin önündə olmalıdır. Ali təhsil alan və təhsilini başa vuran, qabaqcıl ideyalara sahib olan gənclərimiz bu prosesdə öndə olmalıdır. Mən o gəncləri fürsətdən istifadə edib demək istəyirəm ki, buyurun gəlin, sıralarımızı genişləndirin. Mən şəxsən o gənclərə biz hamılıqla qucaq açmağa hazırıq. Ölkədə perspektivdə, dövlət idarəçilikdə iştirak etmələri üçün o gənclərə böyük ehtiyac var və biz çiyin-çiyinə əl-ələ verib bu ölkəmizi azad edəcəyik. Bu ölkədə
Xalqımızın acısını, milletimizin dərdini bölüşen, acısını paylaşan insanlar heç şübhəsiz ki, çox keçməz qələbə sevincini də bəxş edəcəklər və biz o yolda qətiyyən tərəddüd etmirik. Qələbə yalnız inamlı, sədaqətli, əqidəsində sədaqətli olanlarındır. O yol çox uzaqda deyil, qələbə bizimlədir. Sağ olun. Təşəkkür edirəm. Buyurun. Sözünüzü təqdim edeyim, danışın. Rıza Bəkən, səni belə düşünəcəm. Dostlar, bura çıxmağımın bir dənə səbəbi var. Yaşım 72-dir. Bəlkə də gələn seçkiyə heç qalmayacağam. Allah bilir, babək kimi oğullar getdi. Ona görə mən bugün bir sirri var. Cəmil Həsənin məşvərətçisi olmuşam. Məşvərətçisi oldum, bütün nəzarətçilər zat bizim xalq axıra qədər dözmür. Hamı dağıldı, bir mən qaldım seçkidə. Mən mübarizə aparırdım ki, Cəmil Həsənin adım Rıza Ağbabalı. Amdım, təqdim elədim də, adım Rıza Ağbabalıdır, xalq cəbhəsində üzvüyəm. Deməli, çalışdım ki, mən Cəmil Həsənin səslərinə sahib çıxam. Deməli, seçki məntəqəsinin sədri hüquq şünası idi. Hələ hüquq şünasla da mübarizə apardım ki, sən deməli, sən xulqanlıq eləyirsən burada, seçki pozursan, o yan, çox aramızda az qaldıq vuruşaq. Deməli, axıra qədər qaldım. Axıra seçki komissiyasının sədri otaqdaydı, başqa otaqda. Qızlar buletinləri tökəndə gəldim, dedim, kömək edeyim, dödər edim. Seçdim. Vicdanım haqqı bu qaldıqda Cəmil Həsəniyə seçmişdim. Bir belə də zada ilişdirmişdi. Açırdım bildi, Cəmil Həsəni çox çıxırdı. Deməli, içərdən gəldi, sən kimsən, sən kimsən, burada uçurdu. Hə, sənin cəzan yoxdur. Gətirdi, bir proşür attı qabağıma. Proşürü oxu, dedi buranı oxu. Oxudum ki, nəzarətçi, oturan nəzarət edir, heç nəyə qarışmağa icazası yoxdur. Məşvərətçi, oturan nəzarət edir, heç nəyə qarışacağı yoxdur. Yəni, mən də həm texniki məktəb qutarmışam, həm orta məktəb qutarmışam, həm inüstü 5-ci kursa qədər oxumuşam. Yaxşı, məni bu açmadı. Elə oldu ki, ikinci bu parlament seçkisində, bu parlament seçkisində qədər bu misal məni diddi. Gəldim parlament seçkisində bunların qabağından kitabı götürdüm. Sizə göndərdim, bunu mən verdilər. Götürdüm kitabı, kitabı getdim seçki məcələsini oxudum ki, deməli, elə bir qanun var ki, daşdan keçər. Hələ mən yox, xaricdən gələn də istəsə buletinləri təzdənə saydırar, protokolu təzdənə yazdırar. Deməli, nəzarətçiyə belə elə bir hüquq verir. Hələ oxuyun, ona görə də mən tövsiyə edirəm. Ölüb gedəcəm, bəlkə gələn seçkiyə qalmayacam. Seçki keçirəndə bir-bir o çap eləyin məşvərətçinin hüquqlarını məşvərətçiyə. Nəzarətçinin hüquqları nəyə hüququ? Qoy orada vursun, başını yarsın. Qanunla mənim qolumu bağladılar. Mən istəmirəm, mənim nəvələrimin də qolunu bağlayalar. Mən bunu demək istəyirəm, neçə vaxtı mən arada neçə seçki keçir gəlirəm. Zari məsələlərlə bağlı kiminsə təklifi var? Yoxdur. Onda söz Əli bəyə verilir. Əli bəydən sonra sən... Çox sağ olun. Hörmətli xanımlar, hörmətli bəylər, hörmətli qurultay nümayəndələri. Hamınıza anlayış göstərdiyiniz üçün təşəkkür edirik. Bilirəm ki, çox adam vardı, kürəyi doluydu. Proqram qurultaydı, proqramla bağlı danışmağa çox söz var. Seçkilərlə bağlı danışmağa çox söz var. Amma biz qurultayın əvvəlində anons etmişdik, bir mənəvi borcumuzu yerinə yetirməliyik. İndi bu qurultaydan sonra biz deməli, Üzeyir Hacıbəyov 27 ünvanında Kamil Vəlinin dəfin mərasiminə özümüzü çatdırmalıyıq. Demək, ona görə də xahiş edirəm ki, kömək edin, tez yekunlaşdıraq artıq qurultayı. Biz müzakirələrdən sonra 3 sənəd qəbul etməliyik. Birincisi,
Azərbaycan Xalq Cəbhəsi Partiyasının yeni proqramı sizə təqdim olundu, paylanılıb, tanışsınız. Proqramın qəbul edilməsini səsə qoyuram. Kim tərəfdardır, xahiş edirəm, səs versin. Mütləq əksəriyyət, sağ olun. Əleyhinə olanlar? Yoxdur. Bitərəf qalanlar? Yoxdur. Xeyirli, uğurlu olsun. Millətimiz üçün, Xalq Cəbhəsi üçün. Fevrala təyin edilmiş növbədən kənar prezident seçkilərinin Azərbaycan Xalq Cəbhəsi Partiyası tərəfindən baykot edilməsi ilə bağlı sizə təqdim olunmuş layihəni səsə qoyuram. Kim tərəfdardır, xahiş edirəm, səs versin. Mütləq əksəriyyət. Kim əleyhinədir? Bir nəfər. İki nəfər. Kim bir tərəfdir? Yoxdur. Beləliklə, növbədən kənar prezident seçkilərinin Azərbaycan Xalq Cəbhəsi tərəfindən və əslində elə xalqımız tərəfindən də baykot ediləcəyi ilə bağlı qərar iki nəfər əleyhinə olmaqla az qala yeşdirliklə Xalq Cəbhəsi Partiyası tərəfindən qəbul edilir. Siyasi məhbuslarla bağlı Azərbaycan Xalq Cəbhəsi Partiyasının qurultayının bəyanatının qəbul edilməsi ilə bağlı məsələni səsə qoyuram. Kim bu bəyanatın qəbul edilməsinə və hazırlanmasının Xalq Cəbhəsi Ali Məclisinin rəisət heyətinə tapşırılmasına tərəfdardır, xahiş edirəm, səs versin. Mütləq əksəriyyət, sağ olun. Əleyhinə olan varmı? Yoxdur. Bir tərəf varmı? Yoxdur. Yeşilliklə bəyanat qəbul olunur. Əziz qurultay nümayəndələrim, əqidəli cəbhədaşlarım, hörmətli həmvətənlər, bununla da Azərbaycan Xalq Cəbhəsi Partiyasının 7-10-cu qurultayı işini başa çatdırır. Arzu edirəm ki, qurultayda qəbul edilmiş bu qərarlar, xüsusilə də yeni proqram bizim fəaliyyətimizdə yeni bir mərhələ yaratsın. İnanıram ki, bugünkü qurultayda səslənən fikirlər, burada nümayiş etdirilən özgüvən, mübarizə əzmi bütün Azərbaycana yayılacaq. Bütün ağır sınav zamanlarında olduğu kimi, bundan sonraki sınav zamanlarında da hal-hazırda repressiyaların tüğyan elədiyi bu ağır zamanlarda da Xalq Cəbhəsinin əqidə bütövlüyü, mübarizə əzmi, Azərbaycan xalqına mübarizə əzmi verəcək, bizə imkan verməyəcək ki, xalq olaraq biz Azərbaycanın Orta Asiyalaşması ilə barışaq. Yox, biz bununla barışmayacaq, biz Azərbaycana sahib çıxacaq. Bizim özgüvənimiz var, mübarizə əzmimiz var, siyasi iradəmiz var və biz inanırıq ki, Böyük Rəsulzadənin dediyi kimi, həqiqət, ədalət bir gün mütləq